Prezident İlham Əliyev 2004-2021-ci illərdə bugün 17 sərəncam, 17 fərman imzalayıb. 2008-ci ildə Prezident Pekin Olimpiadasının açılış mərasiminə gəlmiş, dövlət və hökumət başçılarının şərəfinə verilmiş səhər yeməyində iştirak edib. Öz növbəsində Çin Mərkəzi Televiziyasının Top Talk verilişinin və nüfuzlu gündəlik Zhenmin Zhibao qəzetinin müxbirlərinə müsahibə verib. Daha sonra dövlət başçısı Pekində Olimpiya kəndinə baş çəkib, idmançılarımız üçün yaradılmış şəraitlə tanış olub. Həmin tarixdə bugün Prezident Niderland Krallığının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Jean-Lucas İnayat Van Hornu diplomatik fəaliyyətinin başa çatması ilə əlaqədar qəbul edib. 2010-cu ildə isə Akord Granit Mərmər Zavodunun açılış mərasimində iştirak edib. Zavodla yaxından tanış olan dövlətimizin başçısı müvafiq tapşırıq və tövsiyələrini verib. 2011-ci ilin avqustun 9-da ölkə başçısının Rusiya Federasiyasının Soçi şəhərinə işgüzar səfəri baş tutub. Soçidə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin və Rusiya Federasiyasının prezidenti Dmitri Medvedevin görüşü olub. 2014-cü ilin bugünündə isə Rusiyanın Soçi şəhərində Azərbaycan prezidenti İlham Əliyevin və Rusiya prezidenti Vladimir Putinin görüşü olub. Öz növbəsində Bakının Yasamal rayonunun keçmiş Sovetski ərazisində yenidən qurulan statistika dairəsinin Nəriman Nərmanov prospektinin və Abdulla Şaiq küçəsinin açılışında iştirak edib. Prezident İlham Əliyev yolların texniki göstəricilərini əks etdirən stendlərə baxıb. Ölkə başçısı yeni yolların rəmzi açılışını bildirən lenti kəsib. Bundan başqa, Belarus Respublikası Dövlət Sərhəd Komitəsinin sədri Anatoli Laponu qəbul edib. Ən nəhayət, 2021-ci ilin bugünündə İlham Əliyev əsaslı şəkildə yenidən qurulan Abşeron yarımstansiyasını işə salıb.